Mariupol şəhərinin rəhbərliyi Azovstal ərazisində küçə döyüşü səhnəsini paylaşıb. Merin müşaviri Pyotr Andreyşenko'nun Telegram kanalında paylaşdığı videoda Rus əskərlərinin öldürüldüyü səhnə əks olunub. Burada Rus dəniz piyadalarının Azova və bizim dəniz piyadalarına hücum cəhdinin nəticəsini görmək olar. İşğalçı var idi, indi yoxdur. Ruslar yenə deyəcəklər ki, itkilərimiz olmayıb. Ancaq bizim müdafiəçilər hamıdan güclüdür. Rusların hərbi elitasını gübrəyə çeviririk, deyə Merin müşaviri bildirib.